Vallahi elə bil balacıydı, hər başladım aparmağa. İynə dərmandan çox həkimlər belə məsləhət gördü ki, ancaq logoped psixoloqlarla işdə. Sonra başladıq mərkəzə, yavaş-yavaş, şükür. Mərkəzə gələndən sonra orada müraciət elədim, sağ olsunlar, mənə kömək elədilər. Ən böyük arzum idi ki, Leyla məktəbli formasında görün, məktəbə getsin. Yəni onu da elədik, şükür məktəbə getdi, Leyla yavaş-yavaş uşaqlarla ünsiyyət qurdu, sinifdə çox qəşəng gözünü apardı, parta arxasında oturdu, müəlliməni diqqətlə izlədi. Çox gözəl. Çünki məktəbdə uşaqlar hamısı sevir Leylanı, Leyla da onları sevir. Leyla sinifə girən kimi qucaqlayırlar. Prosta pandemiya ərəfəsində bircə dəfə aparmışdım. Sözün düzün deyimdə, müəllimə həmişə Leylanı qucaqlayırdı. Müəllimə maskalı olduğuna görə olmazsa qucaqlaşmaq olmaz. Müəllimə sadəcə salam verdi Leylaya. Leyla da küsdü ki, məni niyə qucaqlamadı. Ondan sonra məktəbə getmir. Müəllim özü müəllimə xahiş elədi ki, rüqa eb yoxdur da. Müəllimə özü tapışırdı ki, pandemiyadan sonra gətirərsən, mən rahat onu qucaqlayaram. Fatimə mənə kömək eləyirdi hər gün. Mənlə bərabər evi sülürdük, süpürdük. İsmail ancaq Leylanı saxlayırdı. Leyli ilə danışırdı, söhbət edirdi ki, ləngiməsin, gecikməsin də, heç nəyi unutmasın, öyrəndiklərini unutmasın. Həba bizim gündəlik pandemiyanın müsbət xüsusiyyəti bu oldu bizə. Leyla çox ərköyündü, küsəyəndi, bir də çox küsəyəndi. Küsəndə şifonerdə gizlənir, bir də divanın arxasında gizlənir. Leyla, neçə yaşın var? 9, 1, 2, 3, 4, 5. Aferin, sonra 6. 7, 8, 9, 10. Aferin qızma, 5 bu. Fatimə çox sakit, çox mehriban. Anamdan çəkinirdim, hər sözü deyə bilmirdim, amma özü deyəndə ki, mənlə açıq ol, mən ondan açıq olmağa başladım. İnsan həmişə valideynlərinə qarşı hörmətli olmalıdır, həmişə valideynlərinlə çəkinməməlidir, onlarla dost olmalıdır, onlara yaxın olmalıdır ki, hər şeyi, hər kəsi yaxşı başa düşə bilsin. İsmail, belə deyək, hər gün idman eləyir. İdmanı çox sevdiyinə görə idman eləyir. Yaşlılarıma demək istəyirəm ki, idman eləyin, əziyyət çəkin. Çünki böyüyəndə də onun bəhrəsini görəcəksiniz. İdman sağlamlıqdır. Mən atamı yaxın dost kimi bilirəm, anamı da böyük bacı kimi bilirəm. Sadəcə bir az istədiyim eləsələr, sözün dizidiyi çox oxuyur, mən də deyirəm ki, oxuya bilmirəm. Heç vaxt həyatda bulara mən peşə seçmirəm. İkisinə də demişəm, məsələn, oğlan idmanı seçdi, idmanın üzrə getdi, biz qarışmadıq, sadəcə dəstək olduq. İstəyir yoldaşım, istəyir mən. Fatimə, belə deyək də, aparıcı olmaq istəyir, diktor olmaq istəyir. Mən də deyirəm ki, qızım, danışığın, nitqü, çox kitab oxu, mütailə elə, nitqün gözəl olsun, əlbəttə ondan sonra sənə hansı istiqamətdə desəm, biz də yardım edəcək. Pozitiv olmağı sevirəm. Həmişə hər şeyi gülərək həll eləyirəm. Valideynlərə nə deyirəm, həmişə uşaqlarla dost olsunlar, bir də bir-birlərini başa düşməyə çalışsınlar bizim kimi.